Laçın obaları içməli su ilə fasiləsiz olaraq təmin olunur. 2025-ci ilin ilk ayı ərzində Mişni nasos stansiyasında baş vermiş qəzanı aradan qaldırmaq üçün 2 ədəd 310 nömrəli deyircəkli yastıq yenisi ilə əvəz edilib. Sonasər obasını içməli su ilə təmin edən xəttə baş vermiş qəzanı aradan qaldırmaq üçünsə xəttin 12 metr qəzalı hissəsi dəyişdirilərək yenisi ilə əvəz edilib. 3000 metr hissəsi yuyularaq gildən təmizlənib. Qılıclı obasına gedən 50 mm su xəttində baş vermiş qəzanı aradan qaldırmaq üçün isə 10 metr 50 mm-lik boru yenilənib. Mişni obasında ailələri içməli su ilə təmin edən paylayıcı sıradan çıxdığına görə yeni paylayıcı təmir edilərək quraşdırılıb. Bütün bu tədbirlər Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyində olan Laçın Su Meliorasiya Sistemlərinin İstismarı İdarəsi tərəfindən görülüb. İdarə taxta körpü ərazisində 281 əhali abonentə və 6 qeyri-əhali abonentə xidmət edir. Hal-hazırda qarşısında durduğumuz su ambarı Ağcabədi rayon taxta körpü ərazisində məskunlaşmış 645 ailəlik qəsəbəyə xidmət edir. Həmin suyumuz Qarabağ kanalından 13 kilometr 350 diametrli millimetrlik politirin turba vasitəsilə ambarlara doldurulur. 24 saat fasiləsiz içməli su ilə əhalini təmin edir. Həmin ambarda 2 ədəd su ambarımız var. Hər biri 500 kubluq ambarlardır. Qəza bərpa işləri vaxtında aparılır. Heç bir qəzamızı qoymuruq ki qalsın. Rayonda 6 kilometrdən artıq uzunluqda beton suvarma kanalları çəkilib. Bura Qarqarçay və Kürçay əhatəsindədir. Suvarma suyu Laçın Qayğı kanalından və mexaniki üsulla Kürçayından qaldırılaraq əkin sahələrinə verilir. Bunun üçün 17 ədəd nasos stansiyadan istifadə edilir. Suvarma suyu əkin sahələrinə 349 kilometr uzunluğunda suvarma kanalları vasitəsilə çatdırılır. Bundan 326 kilometri torpaq məcralı kanallar olduğu üçün bu kanallarda mütəmadi lildən təmizləmə işləri aparılır. Həmin Laçın obalarının fermerlərin suvarma suyuna təmin etmək üçün 15 ədəd nasos stansiyamız Kür mənbəyindən qidalanır. Həmin nasos stansiyalarda bütün təmir işləri layiqincə yerinə yetirilib. 2024-cü ildə suvarma suyuna əhalimizi müayinəsiz vaxtında suvarma suyuna təmin etmişdik və fermerlərimiz öz məhsullarını səmərəli şəkildə toplamış. Hal-hazırda cari ildə, 25-ci ildə yaz əkin suvarma işlərinin aparılması üçün bütün ildən təmizləmə işləri işlənir və davam edir. Bu ilin əvvəlindən indiyədək texnikalar vasitəsilə 7 kilometr, 50 ilə isə 65 kub metr lildən təmizləmə işləri aparılıb. 3 ədəd hidrotexniki qurğu təmir edilib.